Azərbaycan Dövlət İnformasiya Agentliyinin İdarə Heyətinin sədri Aslan Aslanova ağır itki üz verib. Xəbər zamanı xəbər verir ki, Aslan Aslanovun anası Ziniyyət Aslanova dünyasında yaşayıb. Qeyd edək ki, Azərtacın Yaponiya bürosunun xüsusi müxbiri Vüqar Ağayevin ailəsində də ağır itki baş verib. Belə ki, onun bazısı SSR Ali Sovetinin sabiq deputatı Hava Əliyeva haqqın dərgahına qovuşub. Allah rəhmət eləsin.